Bu dəfə müğənnim Manaf Ağayevin evindən sizi salamlayırıq. Hoş gəlmişsiniz. Sizi çox salamlayıram. Manaf bəy yaşadığı uğursuzluqları kimin ünvanına yazdı? Ey bağlaşıb yanıb, yıxılmışam qılçam sınıb. Təmtəraqlı evi müğənniyə kim hədiyə edib? Tikib mənə hədiyə verib. Manaf Ağayev ailə üzvləri və dostları ilə izləyicilərə maraqlananlar yaşadacaq. Dedim sən mən də ölməm, ana dedim, ölən deyiləm onu. Bu bazar saat 20:00-da. Mənim iş belə çıxqılı bir spişka putqamda yox. İstirahətinizə Xəzər TV-ni izləməklə rəng qatın.